Özümü... Özümü biraz başka cür hiss edirəm nəsə. Hə? Bugünkü geyim... Hoş gördük hamınızı. Əvvəlcə sizi, əlbəttə ki. Gözümün qarşısında elə qəşək gülürlər, elə gülürlər. Onların o təbəssümü mənə bəs eləyir əslində. Bütün qəmim, kədərim. Hoş geldiniz. Hoş bulduk, merhabalar. Ay siz de hoş geldiniz. Nasılsınız, iyi misiniz? Ahmet Usta. Evet. Ahmetçi. Evet. Onu bir tövbe koy, okumalım. Ahmet Ömer Faruki. Evet. Etcumut Bakü'nün mutfak şefiyim ben. Sizlere kendimi kısaca tanıtayım. Biz Etcumut olarak buraya bir sene oldu geleli. Etcumut esine yani artık bir il olsa da bir il içerisinde bence tanımayan, evet, bilmeyen yoktu. Evet, Bakü'de çok ses getirdik, öyle düşünüyoruz. Bel. Marka sahibimiz Umut Balpetek bize çok değerler kattı markamızı. Markamızı ay, Umut Bey de, Umut Bey de gördüm. Patronumuza buradan sevgiler. Yaraşıklı yaraşıklı hamısını bir araya yıkıplar yani. Çok teşekkürler, çok sağ ol. O sizin güzelliğiniz. Ay, evli misiniz? Yok, değilim. Burada mı yaşıyorsunuz? Evet, burada yaşıyorum. Neçe ildir artık? Bir il. Bir ildir buradayım. Evet. Ha, az deli, bir ilmedi. İnşallah daha buradayız. He, birazdan evlenip ev eşe karışıp burada böyle yaşayıp kalarsınız. Etçi Umut nesində adından da göründüğü kimi orada şehrin bence yani en lezzetli etleri pişir. Evet, çok iddialıyız bu konuda. Doğrudan iddialısınız. Evet. Ama orada ben bir şey fikir vermiştim ki sırf Türk mutfağı değil orada. Türk mutfağı, sadece Türk mutfağı. Kendimiz, evet, kendimize ait yemeklerimiz var. Bugün size spesiyallerimizden... Işte size özel yemekler var orada. Evet. Yani ben onları mesela Türkiye'de yememişim. Evet, bize özel yemeklerimiz var. Tandır ürünlerimiz var. Bugün size yapacağımız söğürmeli lokum var. Bizim nece? Söğürmeli lokum. Can söğürmeli etinden yapılıyor. Aha. Malzemelerinde patlıcan, biber, sarımsak, tereyağı. Aha. Anadolu mutfağına ait olan. Evet. Aslında yani almak mümkün olacak şeylerdir. Ve ben birce... bilirsiniz həmişə nədən çəkinirəm. Məsələn, bu ədviyyatların, evet, çoxu bizim xanımlarda yoxdur evdə. Evet, evet. Ev şəraitində bunları əvəz etmək mümkündürmü? Yəni, araşdırılırsa bulunabiliyor tabii ki. Çox zor deyil. Əslində, xanımlar, sizə bir şey deyim. Məsələn, mən ədviyyat dəlisiyəm. Yəni, hər bir yeməkdə, hər bir salatda, hər bir şorvada belə, subda belə düşünürəm ki, ədviyyat mütləqdir. Və bunlar paket şəklində də bütün marketlərdə satılır əslində. Sadəcə olaraq biz o qədər öyrəşmişik ki, ədviyyat bilərək ancaq duzu, istiyotu, nə bilim və bəzi bir iki öyrəşdiyimizi alırıq, çıxırıq. Amma araşdırsanız orada ədviyyatların içərisində, inanın ki, bunları tapa bilərsiniz. Təbii ki. Tapa bilərsiniz və hər damaq zevkinə də uyğun deyil əslində ədviyyatlar. Hər yeməyin ayrı ədviyyatı vardır. Yəni, hər ədviyyat, hər yeməyə girməz yəni. Farklı-farklı yeməklərə, farklı-farklı ədviyyatlar girər. İddialı danışır, aa. Teşekkür ederim. Çok iddialı danışır. Çok sağ olun. Siz de hoş geldiniz. Kamran Usta'm da bizim yanımızda işleyen arkadaşımız. Kamran Usta. Evet. Ben severim de şey, bir defa. Gidip gireceğim hansısa bir o büyük restoranların mətbəxine. Bana maraqlı ki şefler bütün günü yani bütün günü yemek pişirebilmezsiniz de siz. Evet. Ya bu o görünen kısmı yemek pişirmek ama bunun arka kısmı var. Background dediğimiz. Hmm. O kısım daha çok yorucu. Gelen malzemeyi takip etmek, giden ürünü, evet, falan. Büyük bir tempo içerisindeyiz. Biraz da sohbet, biraz tabii ki. Müşteri memnuniyeti, konaklarımızın memnuniyeti. Öz aranızda baş verenler tabii içeride, ki, tabii ki. Evet. Siz en böyle üstün şefsiz mi sayılırsınız? Evet, orada? Mutfak şefi benim. Mutfak şefi. Evet. Yani siz her gün orada, evet, her gün orada tapşırıkları verirsiniz, evet, abiye. Çıkan ürünleri kontrol ediyorum. Müşteri konaklarımıza giden yemekleri kontrol ediyorum. Hepsi daha iyi gitsin diye, ulaşsın diye. Aynen, güzel. Her işin başında peşekar olmalıdır. Peşekar olmalıdır. Hoş geldiniz bir hoş daha. Hoş bulduk. İngredientleri lazım olan ərzaqları xanımlarımız ekranda gördülər. Evde hal-hazırda ne belə bak etiniz varsa ancaq can eti olmalıdır. Evet, can eti. O değil mi? Lokum kimi pişsin, evet, diye. Bugün size can etinden hazırlayacağız spesiyal ürünümüzü. Tamamdır. Qonaqlarımız da dadacaq, dadına baxacaq. Ətçi Umut da əslində menyudan da boldur. Ürəyiniz istəyən vaxt, ən çox da nahar vaxtları təbii ki, gedib orada dada bilərsiniz, yiyə bilərsiniz. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Siz başlayın işə yavaş. Tamamdır. Yavaş, mən də buralardayım. Çox təşəkkürlər. Dəyərli sponsorlarımıza təşəkkürümüzü də bildirək. Bu iki ismi görəsən nə bir araya gətirdi?
uzun zamandır ki ekranlarda görünmürler. Verilişlerin çoxuna da getmirlər. Aslında bugün Azərbaycan televiziyalarında çox sayılı seçili verilişler var təbii ki. Buradan tüm həmkarlarımı salamlayıram. Və mən də istəyirəm ki, dostlarımız verilişlərə gedəndə yeniliklərlə getsinlər. Deməyə sözləri olsun, göstərməyə işləri olsun. Və əlbəttə ki, onların həyat hekayələrini hamımız çox gözəl bilirik. Və heç kim də asan yolla nəyisə əldə etmir. Ona görə hər kəsin yolu açıq olsun. Bu, hər bir sahəyə aiddir. Yolumuz açıq olsun, yolumuz düz olsun və mərdimazarlardan da bir ömür boyu uzaq olaq. Deyərək, Səlim Abbasını çağırıram və Xəbər Ətər başlayır. Hoş geldin! Teşəkkürümü edirəm, çox sağ ol. Hoş geldin, çox gözəl rəqs etdiniz. Şükür edirəm abim, sizə. Abim, eşit olsun. Sevimli tamaşaçıları salamlayıram. Bizim dəyərli sevilən xanım aparcımız Zümrüd Bədəlovanın təqdimatında Xəbər Ətərin bütün izləyicilərini salamlayıram. Günümüz xoş olsun, Allah xalqımızı, millətimizi, dövlətimizi, dövlət rəhbərimizi qorusun və sizləri qorusun. Amin, amin. Yaxşısan maşallah. Maşallah gün olsun. Sən maşallah, zövqlü giyinirsən, ona görə də sənin bir iş və həmişə zövqlü çalışırıq giyinməyə. Nə, həmişə zövqlüydün də onsuz da. Təbii, çox sağ ol. Həmişə zövqlüydün, amma yaxşısan maşallah. Yaxşı maşallah gün olsun, çalışıram ki yaşayayım, yaradım. Çünki mən özüm xoşlayıram. Deyirlər ki, nə yeniliyi var? Bayaq dinləyirdim, deyirsən ki, yeniliklər olsun ki, yəni sənətçilər də efirə çıxsınlar. Amma inan ki, o qədər mənim yeniliklərim var ki, maşallah olsun. Mən çox xoşlamıram kiməsə deyim ki, mənim mahnılarım var, təzə mahnılarım çıxım efirə. Yəni, sağ olsun dostlar. Amma demək lazımdır, Səlim. Təbii demək lazımdır. Çox maraqlıdır ki, misal üçün, mən illər öncə konsertlər verdim Amerikada, Fransada, Koreyada, Hollandiya ölkədə, Mərakeş gəzirdim, konsertlər verirdim. Paylaşırdım, gördüm ki, çox maraqlıdır. O, maraqlı deyil axı. Amma bir dənə ifa edən ki, tutalım, yıxılırsan yerə, onu bütün saytlar paylaşırlar. Elədir də. Mən çox istəyirəm ki, daha çox profesional işləri təqdim edək, reklam edək. Çünki adətən görürsən, adi düzdür, mən YouTube-a çalışmıram işləməyi. Baxırsan ki, hansısa bir dünyaca məşhur bir Mozartın, Beethovenin, Zirafın əsəridir. Çox tur danışaq, tabi balım. Nə vaxtı da görüşürük, ürək doludur. Dayan, baxırsan, like azdır, misal üçün. Amma baxırsan ki, iki gün bundan qabaq çıxan mahnıdır. Çox bir keyfiyyətsiz bir musiqidir. Yəni, adi biz bayağı bir mahnıdır. Amma baxırsan ki, milyonlarla baxış gəlir. Çox təəccüblü gəlir ki, insanlar zövqü nədir bu? Artıq təəccüblənmə. Təəccüblənmə belə şeylərə. Çünki tamaşaçını belə təəccübləndirə bilmiriksə heç bir şeylə. Yəni, normal, həmişə mən bu qeyd edirəmi, bir müddət var idi ki, müğənnilər, aparıcılar hamımız gedirdik, hazırlaşırdıq, günlərlə, həftələrlə paltar tikdirirdik, profesional fotosesiyalar eləyirdik. Bəli, bəli. Qurban olma, o profesional gördüyümüz işə heç bir bəyəni belə gəlmir. Amma bircə dəfə, keçən il idi, yadımdadır keçən il, qar yağmışdı, nə boyda, yollar bağlanmışdı. Mən işə, efirə piyada gəldim və o piyada gəlişimi də götürdüm, çəkdim. İlk dəfə idi həyatımda, yəni 500 mini həmin günü keçdi baxış. Oy, maşallah. Fikirləşdim, dedim, mən neyinim, qurban olum, çünki qardamı gəzimi paylaşım, yıxılımı paylaşım. Yəni, elə şeylər həm də reyting gətirir deyə, saytlar da onlara daha çox üstünlük verir. Amma bugünkü gündə, məsələn, bəzi saytlarımız da var ki, buradan bütün peşəkar dostlarımı salamlayıram, xəbərləri də yayımlayırlar. Amma xəbərdar olmalıdırlar. Ona görə, Səlim, sən bugün sözü demisənsə, İllərdir Səlim olaraq tanımışsansa, yəni sənin ərkin çatır hamıya deyəsən ki, mən filan işi gördüm, tez onu götürün. Məsələn, mənim xəbərim yoxdur, oturmuşam. Biz deyək, Zümrüd xanım. Sən mənə onu atmalısan, göndərməlisən. Yox, əslində, bu dəqiqə bilirsiniz ki, sosial şəbəkə çox dəvdədir, çox, yəni ki, insanlar müraciət edir. Onlardan bir də mənəm ki, demək olar ki, işlərimi YouTube-du, Instagram-du, Facebook-du, bütün sosial şəbəkələrdən istifadə edirəm. Adi bir misal üçün, mahnı paylaşanda xəbər saytlarını əvvəl eləmirdim, amma indi son vaxtlar xəbər saytlarını taq eləyirəm. Dəyəli işarə eləmək lazım. Dostlarıma taq eləyirəm ki, yəni adi bir neçə il öncə mən İranda konsertdə oldum. Bizdə belə bir şey görməmişdim mən. İranda konsert idi, hansısa tutalım sənin konsertindir misal üçün. Arxada, orada monitorda, 3 gün sonra, 5 gün sonra kimin konserti olacaq, onun anonsu gedir orada. Reklam, dəstək. Amma bizdə elə şey ola bilər, mümkünsüz bir şeydir. Yəni, mən deyərəm ki, niyə görə mənim konsertimdə... Yəni, mən deyərəm ki, başqa bir müğənnini arxafonda verirsən ki. Bəli, bəli. Orada çox, amma əslində dəstək gözəl bir şeydir. İndi mən də taq edirəm misal üçün dostlarıma, biri sən, biri Əli, Vəli, Pir Vəli, kimsə dostlara taq edirəm ki, onlar da paylaşıb dəstək olsunlar. Paylaşan paylaşır, paylaşmayan da sağ olsun. Amma şükürlər olsun, yenə də bizim mahnılarımız
Yani şəxsən mən indi bəstəkar deyiləm, özüm bəstəkar saymıram. Amma mahnılar var ki, içimdən gəlib yazıram, edirəm. Hətta mənim dostum, bir neçə dostlarım var ki, söz yazırlar. Onlardan biri də bizim dəyərli dostumuz. Dilləndə kimdir dostumuz? Qardaşın kimdir? Qardaşım yazıb sənin üçün, doğrudan bilmirəm. Sözlərə təşkili edir mənim üçün. Allah kömək olsun. Burada Türkiyədədir, salamlıyorum. Salamlıyorum onu. Mənim həm futbol dostumda, həm də belə həyatı dostum. Allah canı sağ versin. Bax, təvazökarlıqdan elə bəncə danışmışıyan ki, işləri demək lazımdır, göstərmək lazımdır. Biz elə bax, biri mənim öz qardaşım. Gedir orada o cür insanlarla oturur, durur. O ona mahnı yazır, buna mahnı yazır. O gün Səlami Şahinlə məsələn bir dənə şəkil qoyub. Deyirəm ki, ay qardaş, qurban olum, yəni maqazin verilişi aparıram, gündəlik efirim var. Nə olar ki, mənə bunu geniş ətraflı bir şey eləyəsən oradan, onları çəkib göndərəsən, mən burada xəbər... Deyir, mənim nəyəmə lazımdır, deyir, istəmirəm. İnan, mən özüm... İstəmirəm, yəni bu... Mən özüm bir ay əlaqə sağladım, bir aydan sonra tutdum onu. Çünki o da orada, burada başı qarşıq. Yəni, olmur, olmur, olmur. Bir tərəfdən həm bilən insanların, peşəkar insanların qolu qanadı qırılır bəzi səbəblərə görə, elə bəyat dediyin şeylərə görə. Bir tərəfdən də elə bil ki, biz artıq sözümüzü demişik, özümüzü bilirik. Və artıq mənim ehtiyacım yoxdur düşüncəsi ilə də yaşamaq düzgün deyil. Artıq mən papulyaram. Bir də bayaq sözlüdür, televiz verilişlərə çıxmıram, televizora... Bəli, bu mövzunu burada beləcə saxlayaq, çox xayiş edirəm. Çünki reklamdan sonra hələ bizim danışılası çox söhbətimiz var. Xalq artisti Mələk xanım Əyyubova gözəlliyinin sirrini bizimlə bölüşdü. Vacib deyil gözün çatıma bir qaşın olsun, gözlərin badamı olsun, belə olsun, filan olsun. Mən o gözəlliyi istəmirəm. Mən istəyirəm mənim içimdə ki, o işıq, içimdəki saflıq, içimdəki səmimiyyət, insanlara sevgi mənim üzümdə əks olunsun. O, hansı suala cavab verməkdən imtina etdi? İstəyirdik ki, Mir Kamil ilə maraqlanaq. Əgər var... Xalq artisti pop diva Aygün Kazımova yenə də qeymi ilə diqqət çəkdi. Müğənni qatıldığı verilişlərin birində dünyanın ən məşhur brendlərinin kolleksiyalarına istifadə etdi. Pop diva həmin görünüşünə nə az, nə çox düz 32 min manat xərclədi. Nazilə Səfərli açdı ağzını, yumdu gözünü. Nələr danışdı, nələr? Fatimə kim ola, mənim düşmənim ola. Düşmən dediyin silah olar, sursat olar, dalbas olar. Mən Fatimə ilə niyə düşmən olum ki? Dilindən çıxan ifadənin ya üzrünü, ya isbatını istəmişəm. Başqa niyə düşmən olum ki? Allah eləməsin. Allah onun başından bir tük əksik eləməsin. Ya onu, ya xatını, ya digərini. Düşmən nə deməkdir? Artıq danışmırsınız, yəni məhkəmə prosesi. Məsafə saxlayıram da, artıq... Danışdı, gördüm onu da, yəni onu danışdırmamaq yaxşıdır, öyle oynasın. Onunki bədən dili, bu dili istifadə eləməsin. Yemək zədə yəndə dadına baxmaq üçün, duzun, şirinin, vəsə, o qədər. Hamı da ziyalı deyil, bunun çobanı var, bunun fəhləsi var, bunun küçədə qalmışı var, bunun heç vaxt ağzını açanda salam sözünü deməyəni var. Bunun həyasızı var, bunun həyalısı var. Hərənin də hər qazanın da öz qapağı var da. Qapağını tapbasa nə tər danışar? Apar onu qoy görün, bir professorun qabana danışa bilər. Onu dinləməyəcək, ruhdan salacaq. Yəni onun dialekti ilə bir alimin dialekti bir ola bilər, ola bilməz. Heç onun ürəyimlə də aliminki bir ola bilməz, onun ürəyi daha genişdir. O, məsəl üçün, bu gün 20 mat qazanmışsa, onun 19-unu o rəqqasiyə verə bilər ürəkdən. Onu sevindirmək asandı çünki. Asandı, amma o birisini sevindirmək çox çətindir. Mənim səninlə nə işim var, bax. Mən gedib oynayıram özüm üçün. Məclisdə idim o xəbər çıxanda. Oynayıram da görürəm, mənim adımı çəkib paylaşım eləmsən. Ki, məsələn, rəqqasə bu məni deyirdir. Rəqqasə, rəqqasə. Rəqqasə, 1.85 boyda qızlar var ki, utanırlar rəqqasə deyəndə belə qalırlar. Bu da deyir, məni deyir. Hə, məni deyir deyə adımı çəkir, durub şey eləyir. Bir rəqqasə haqqında söhbət eləyirəmsə, bunun, yəni onunla əlaqəsi olduğunu, yəni o deyib də, deyim, belə çıxır ki, onda o imiş də, aləmi qatar. Mənə axı demədilər kimdir. Mən onun kimliyini bilsəydim, mən onun kimliyimlə danışam. Mənə dedilər bir oriental, mən də oriental yazdım.
Biz de bunu indis gibi bilirdik. Bu oriental idi ki. Sende mi keçmiş dolu var oriental? Ben ne bileyim ay bacı, vallahi ben ne bileyim. Bu peşeni bir değişinde sıra süratle değişir ama bilmir hansı peşinden hansından keçdiniz. Ben yetim göz maçanla şehir deyirəm, hər də şehir deyirəm, düzdür. Belə getsə, ortalıq hələ çox qarışacaq. Müğənni Sevda Sənəliyeva üçüncü dəfə ailə həyatı qurmağa hazırlaşır. Bu haqda ifaçı özü məlumat yaydı. Sənətçi artıq nişanlandığını bildirdi. Bəli, həftəlik gündəm xəbərləri idi bunlar, amma mənə gəlir ki, bu gündəm xəbərləri yeni nazilə səfərliyi ilə biraz daha coşacaq. Düzü müsahibə verir, sonra bu dil kaş verməzdim bu müsahibəni, amma yəni bu müsahibənin əslində alt tərəfi biraz daha çox doludur. Geniş-geniş danışacağıq, amma mən yeri istəyirəm, ona verim. Çünki uzun zamandır görmürəm. Elə mənimlə bəraber tamaşaçılar da görmürəm, nə vaxtdır. Haradadır, neyinir, nə iş görür. Nə olar ki, sən də onun bunun kimi iki kəlmə danış, qalmaqalı ilə gündəm yarat, qurban olun, düşmə də bu ekranlardan. Yox, ayda ildə bir dəfə gəlir, amma yaxşı işlərlə gələr. Rahida Baxışova gəlir, xəbərətə davam edir. Xoş gördük, sabah. Xoş gəldin. Çoxdandır, mən Zümrüdü görmürəm. Nə gözəllikdir. Çox sağ olun. Sənin qəlbin gözəldir, qəlbin gözəldir. Özü gəlməsə də yanımıza, tez-tez efirdə Rahidənin adı səslənir. Ay, maşallah, nə gözəl. Çünki o Azəri gözəlliyi var da qızca. Çox sağ ol. Gözəldir. Ay, utandırma məni. Balıq kibirdir, maşallah. Maşallah, günlərimiz bol olsun. Və illərdəki heç cür təsir eləmir. Eləmirəm, nə gözəl. Çünki ürək gözəldir. O bir söz var ya, deyirlər, insanın siması gözəldirsə, qəlbi gözəldir. Doğrudan elədir, valla elədir. Əslində, qəlb gözəlliyi simaya vurur da, deyirlər. Yaşa dolduqca da bunu görürük. Əslində, həqiqətən, insanı gümrah saxlayan, gözəl saxlayan, onun iç dünyasının niyyəti, niyyətinin gözəl olmasıdır, həqiqətən. İnsan içində gözəl şeylər düşünəndə, ətrafı da gözəl görür. İstər-istəməz gözəl görürük. Ümumiyyətlə, ətrafına da gözəl insanları yığmaq lazımdır. Negativdən uzaq durur, ancaq gözəl, pozitiv. Bəli, bəli, həqiqətən belədir. O düşüncələr insanın həyatına necə də, indi son zamanlar bilirsiniz də, psixologiyada, koç, belə, yəni çox danışırlardı. Mən də hamısını əzbər bilirəm. Mən də biləm, hətta mən getmişəm də koç yanında, birazdan danışacağım da. İnanış deyirlər ki, məsələn, adi, məsələn, birinə təşəkkür elə də, təşəkkürün yerinə, məsələn, çox sağ ol, yəni demə də, çox sağ ol, nə deməkdir və dəyməz deyirsən də, hə, çox sağ ol, dəyməz, yəni dəyməz, niyə dəyməz, yəni sən dəyməz deyəcək, həqiqətən sənə gözəlliklər dəymir də, yəni sən elə bil ki, sanki bunu özündən uzaqlaşdırmış olursan. Mən ikinci gərək sahəm mənim psixologiyam. Ay, tapmışam, adamı tapmışam. Ay, nə danışırsan, hər gün izləyicilərim bilir ki, o öyrəndiklərimdən, bildiklərimdən burada danışmağa çalışıram. Nə gözəl. Və hətta hərdən deyir ya, bizi incidən insanları belə təşəkkür edib buraxmaq lazımdır. Sevgi ilə yola salmaq lazımdır. Olmur da, olmur. Bax, bax. Qadın olaraq içimizdə, qəlbimizdə bir nöqtəmik var. Çünki biz həssasıq. Bilirsiniz niyə? Biz çox həssasıq da. Yəni, Azərbaycan xanımı çox fədəkar xanımlardır da. Onlar ailə sevən, ərinə hürmətlə yanaşan, çox dözürlər. Yəni, çox şeylər vardır. İndi sadalamıram. Niyə? Ah, çəkdin qız. Ay, Allah, bir o qədər söhbətliyiz. Hacı mahallarımızdan da aşağı. Onlar da buldu. Harada eləşim mən? Rahatən o qədər sözümüz, söhbətliyiz sizdə düşəcək. Bu həyatda hər şeyi sevərək etmək lazımdır, sevərək yaşamaq lazımdır, günə sevərək başlamaq lazımdır, insanlara sevgi ilə baxmaq lazımdır. Çox doğru. Yəni, niyə görə də mən o kinimi, küdurətimi kiməsə həsr edib, o əsəb hüceyrələrimi öldürməliyəm içində? Çox doğru. Zümrüt can, bir şey deyim, mən neçə il bundan öncə, mən doğrudan da depresiya yaşayırdım, yəni yaxınlar bilir də səbəbini. Yəni, mən uzun zaman o depresiyadan çıxa bilmirdim, inanın. İki il insan depresiyada qala bilər, yəni həm həyatımda heç vaxt belə bir şey olmamışdı. Mən bir dəfə getdim nevroloq yana, nevropatoloqa daha doğrusu getdim. Onunla danışanda mən başladım ağlamağa, özümdən bir ixtiyar da. Başladım ağlamağa, mənə qayıt dedi ki, sən sir kitabını oxumusan. Dedim ki, yox. Dedi, mən bura yanıma gələn pasiyentlərimə mən sir kitabını məsləhət görəm. Onun yanından çıxdım, getdim.
iki dənə, yəni bir ki belə də iki hissəli mən kitabı aldım. Mən onun birini iki günə bitirdim. Ondan sonra başladım mən elə bil ki, həyata başqa cür baxmağa. Dedim mən nə edirəm? İndi mən depressiyaya düşmürəm. Düzdür. Nəysə hansı insanam da, yəni mənə təsir eləyə bilər. O da bir az yəni çəkəcək amma əvvəllər məndə uzun illər yəni gedirdi. Ondan sonra mən başladım bu psixologiya belə deyək də elminə mən daha maraq göstərməyə. Hamımız niyə biz bu yaşda o mərhələyə keçmişik? Həqiqətən bilirsiniz. Belə deyək də, bəlkə də 20 il, bəlkə də 30 il bundan öncə bilməliydik, amma biz son illərdə bilirik. Görürsünüz, indi nə qədər hara baxırsam, məsələn, psixologiyada göz açılır insanların. Çox da tələbat var, o sahəyə, onu da deyim, məsələn, koçdur, psixologdur, yəni cəmaat. Əvvəllər, məsəl üçün, insanlar müraciət eləmirdisə, getmirdisə, amma son illərdə ora axın daha çoxdur da. Çünki insanın ruhu rahat olmalıdır. Kim nədir desin, ruh olaraq sıfırlanmalıyıq. Dəyişilməliyik. Çünki bizim nə olur olsun, bilmirəm, ya mənim yaş həddimdədir, əslində eyni yaş həddindəyik belə baxanda. Bizi biraz keçmiş yorur. Biz bəzən o keçmişin təsirindən çıxa bilmirik. Travmaları var, bəli. Bir də görürsən ki, Zümrüt, bilmirəm, səndə olub, bilmirəm, Səlim, səndə olub. Məsələn, mən 15 yaşımda, 14 yaşımda hansısa bir hadisəni qəfildən elə bir kimsə beynimə saldı da onu belə xatırlayıram. Deyirəm, özümə deyirəm ki, Rahidə sənə nə oldu, sən niyə birdəmirə o gəldi də sənə ağlına. Deməli, əgər belə bir şeylər olanda da bunu çox sakit halda sən onu sakitcəsində yola salmalısan. O gələcək. Əsl mənim o biri verilişimdə özəl adam bölümünün bax qonağı olmalıdır. Çağır da məni də. Gəlmir sən də. O yola düzdür, bax zümrüt dəfələrlə. Amma elə adamlarda var ki, onun yanına bomba partlatsan da reaksiya vermir. Deməli, inanırsan, Zümrü. Amma o insanla daha çox əziyyət çəkənlərdir. Əksinə, heç bir... Mən insanlar tanıyıram mən. Yəni, deyirsən, filan şey belə, olub-olub. Arsız başqa bir şeydir. Olub-olub. O adam ürəyi belə qocalmır. O, yəni, baxıram ki, normaldır. Amma biz hər şeyi, yəni, özümüz belə tərifləmək maçı içimizə alırıq. O, hər şeyi dərindən fikirləşdiyimiz üçün. Bax, bu həyatda, qurban olmalıqa, hamının bir hekayəsi var. Doğru. Bəli. Hamının başına gələnlər var və hamımızın da travmalı bir dönəmi var. Hansı ki, biz o travmayla bu həyatda çox şey öyrənirik. Biz indi onları sağaltmalıyıq. Sağaltmalıyıq. Biz onlar o yara açıq qalarsa necə olar? Həmişə incidər də o yara, düzdür. Biz o yaranı bağlamı, biz onu da bizdə ruhumuzla, zeyhnimizlə, düşüncələrimizlə sağaltmalıyıq. Qızım. Rahidə xan. Ay, qızım. Deməli, travmadan danışırıq. Yəni, bir də rəfiqəm baxırsa, insanlar fikirləşir ki, eyni ruhlu adamlar gəliblər. Təsəvvür elə, bu yaxında bir restorana getmişəm elə ailəmdən. Bizə yaxınlaşan oğlana başladım danışmağa. Belə deyil, xanım, siz psixolog deyilsiniz, başladım gülməyə. Artıq psixologdur. Özü çox maraqlı bir şeydir ki, bilmirəm, bu bizim həyat təcrübəmizdən bağlıdır. Məsəl üçün, mənim qarşımdakı insanı mən içini o danışmadan da hiss edirəm, elə bil eşidirəm mən onu. O danışmır, sur. Amma onun sustuqlarını elə bil sanki eşidirəm. Mənim başıma dəfələrlə belə gəlib, elə bil o danışmadan eşitmişəm və demişəm, bəlkə mənim hislərim mən aldadır. Amma həqiqətən, sən demə, insanın hissləri heç bir zaman onu aldatmır. Bəli. Heç bir zaman. Hissləri çox doğru düzgündür. Özür istəyirəm. Əsıl travmatik qonaqlar var bugün. Nə deyil? Amir zadları gəldi. Bizim Zülfi də bizimlə futbol oynayır o da tez-tez də. İndi Türkiyələrdə, Allah canı sağ eləsin. Futbolda zədə almışdım, barmağım dəşmişdi. Ayağım hələ indi bura gələndə həkimdən gəlirəm. Buradan istəyirəm, yəni çox təşəkkürümü bilirəm. Fizioterapiya həkim var ki, Günlar doktor. Çox sağ olsun ki, barmağımı müalicə edirlər, ayağımı müalicə edirlər. Futboldan gəlirəm, travma, zədə. Mən həmişə futbolda zədə alıram axı. Elə zədələr var ki, Səlim. Kişilər o zədələri çox bilməz. Səlim, elə zədələr var, elə travmalar var ki, o öz-özünə keçib gedəcək. Amma elə travmalar var ki, sən özün onun üzərində işləməlisən. Aydındır. Necə biz evimizi təmizləyirik, düzdür? Evimizi təmizləyirik, tozunu alırıq. Biz beynimizi də zeyhnimizdə elə təmizləməliyik. Hətta həyatımızı da elə təmizləməliyik. Ətrafımda, məsələn, mən açıq... Bəli, mən məsəl üçün məni incidən, rahatsız edən, məni yoran insanlar artıq yoxdur mənim həyatımda. Məsələn, əvvəllər bir dənə zəhk gələn kimi qaçırdım tez məsələni götürürdüm, cavab verirdim. Amma son illər telefon o qədər rahat olmuşam. Telefon zəng çalır, deyirəm ki, mən rahat vaxtda sənə cavab verəcəm. İndi mən rahat, məsəl üçün də özümü rahat hiss eləyəndə, işim var əlimdə, bu dəqiqə məşğulam. Yəni özünə artıq,
Amma əvvəl elə deyildi. Rahidə, biz əslində eyni xasiyyətli və eyni tip insanlar. Mən bunu həmişə deyirəm ki, məsələn, indiki gənclər həyatı başqa cür baxırlar. Amma biz başqa cür baxdıq. Biz daha çox yükləndik, biz daha çox fikir elədik, biz özümüzdən daha çox ətrafımızı fikirləşdik həmişə, evi fikirləşdik, yaxınlarımızı fikirləşdik, əzizlərimizi fikirləşdik. İndi yavaş-yavaş illər keçdikcə... Özümüzü fikirləşməyə başlayırıq, bəli. Başlamışıq deməli, ki, bəs mən, bəs özüm. Çox doğru, Zümrüt. Deməli, mən... Bunu da əlavə edim, bəs keçək musiqiyə də, hə, musiqilərimizdən danışaq. Deməli, mən bir Koç yanında oldum, çox savadlı qız, yəni mən o xanımı çox sevirəm də. İndi adını çəkmirəm, bilirəm, kəsəcəksiniz reklam olar. Niyə ki? Çək adını. Hə, Reyna xanım. Hə. Deməli, mən yəni, bir neçə dəfə yəni, getmişəm belə Koç yanına, amma mənim ən çox, yəni ruhuma yaxın o xanım idi də. Mənə dedi ki, Rayda xanım, gözlərinizi yumun. Mən də gözlərimi yumdum. Sual verir mənə, iç dünyamı, məni tanımaq istəyir. Qayıtdı belə elədiyim, sən çoxlu pulun olsa, sən nəyi dərsən? Mən də qayıtdım, dedim ki, elə el, dedim ki, ehtiyaclı insanlara kömək eləyərəm. Dedi, sən özünü sevmirsən. İnsan birinci özünü çıxartmalıdır. Yəni, özünü, hər şeyi özü üçün eləməlidir. Adil görürsə təyyarədə. Deyir, nə olsa, maskanı birinci özünüzə taxın, özünüzü xilas edin ki, sonra başqalarını. Hə, sonra mətrafı. Mən isə həmişə belə olub. Mən həmişə yanımdakıları xilas eləmişəm. Ya özümə vaxtım olmayıb, özümü düşünməmişəm. Amma mən son illərdə, son vaxtlarda, mən başlamışam özümü düşünməyə. Nə gözəl şeymiş insan birinci özünü düşünməyə. Sonra... Əslində, bax, özümüzü düşünməyə... Amma biz belə böyüməmişik axı, biz belə yaşamamışıq. Ən doğrusu, birinci insan özünü ayağa qaldırmalıdır ki... Ayda, bizim ürəyimizdə, bizim içimizdəki uşaq hələ oradadır çünki. Hələ oradadır. Çünki o nə uşaqlıq gördü, nə gənclik gördü, nə ürəkdən nəyəsə sevinə bildi, deyib gülə bildi. Ona görə də nə olur olsun, hamımızın qəlbində bir keçmişə dönüşlük var. Ona görə həyatda bizə zərər verən insanları unudaq. Amma o zərər verənlərin bizə öyrətdiklərini və o zərərin bizə nələrin yaşatdığını heç bir zaman unutmayaq. Onlar bir təcrübədir, onlar bir dərsdir insan üçün. Onlar olmasa, biz belə olamarıq, başa düşürsünüz. Ay, reklamlarda olmasa verişlərimiz olmaz yəni. Əlim, nə edin sən? Bunu edirəm. Aa, bu havanı necə dəyişdi birdən-birə? İlk dəfədir ki, bizim efirimizdə qonaq gələn aşbazımız yallı gedir. Eşq olsun sizə. Musiqisi mənə aid, sözləri dostum Fuad İbrahimova aid. Gözəl bir mahtıb, sən də çox gözəl. Yox, əstağfurullah, səhv eləməyim. Sözləri Tahir Məhərləmliyə aiddir. Mənim dəyərli dostumdur, Şəmkirdən salamlayıram. Musiqisi mənə aid aracımanda Anar Abbasova, dəyərli qardaşım, çox sağ olsun, əziyyət çəkib, xəyal ritimlərdə ifa eləyib, çox sağ olsun. Skripa da özüm ifa eləmişəm və bu mahnıda müəyyən detallar var ki, orada bizim Zülfü Bədəl, bizim dostumuzla məsləhət olub, onunla da məsləhətləm ki, mahnının ərsəyə gəlməsinə sağ olsun. Bax, belə bir, gözəl bir musiqi alındı. Yaxşı, duet, duet necə yarandı yəni? Niyə Rahidə və niyə Səlim? Deməli, Zümrüt, iki il bundan qabaq, Səlim mənə mahnını atır ki, Rahidə, gəl bunu oxuyaq da. Dedim, yox, bu mənlik deyil. Ay, Səlim, bu nə mahnıdır belə? Təsəvvür eləyin. Yox, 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 biraz belə orta templi belə mahnıdır. İndi biraz da onun templini qaldırıb, Səlim. Deməli, dedim, ay, bala. Yox, dedim, Səlim, bu axı mənə uyğun görmürəm də, yəni bu mahnını da. Qayıtdı, iki ildən sonra bir dənə də WhatsApp atdı mənə mahnını. Heç nə demədi, görüm, mahnı gəldi. Deyirəm ki, mama, bu necə mahnıdır? Nə qəşən mahnıdır? Deyirəm, doğrudan qəşəndir. İnanırsınız, başladım. Səlimə dedim ki, Səlim, gəlirəm oxumağa. Gəldik, oxuduq belə birlikdə mahnını. Deyə, yaxşı mahnıdır. Əslində, o mahnı tanınmış mahnıdır. Səlim, o haqda sən özünü danış. Əslində, bir şey xatırladım ki, İrandaydım mən. İşlə qədər getmişdim İrana. Orada taksidə gedərkən bir mahnı xoşuma gəldi. Və səsin yazdım. Hə, isidin mi çayını? Səsin telefona yazdım. Hə, isidin? Zümrüt xanım. Haycan. Canım bir belə, səsin yazdım telefona və gəldim onu qardaşımla bir yerdə aranjlam elədiyi, düzəltdiyi mahnını. Mahnı hazır olandan sonra bir dostumuz vardı, gəldi, dedim, yeni bir mahnı düzəlmişik, İranda eşitdim bunu. Bilmirəm, İran mahnısı nə mahnısıdır. Dedim, bu mahnı tanımış mahnıdır. Dedim, doğrudan baxdım ki, bizə qədər deməli, bir-iki nəfər oxuyub deməli onu. Bizimkilərdən. Bizimkilərdən də oxuyublar, başqa sözlərlə. Mən də hazırda çox gözəl sözlər yazdı Fuad İbrahimov, çox gözəl sözlər yazdı. Doğrudan gözəl yazdı bu, Fuad. Və gördüm ki, bu mahnı heyfdir də, yəni bunu saxlayım ki, kimlərsə oxuyub. Bunu İranda da oxuyublar, deyəsən, Qazaxıstanda da oxuyublar, səhv eləmirəmsə.
mahnın sözlərini dəyişdik və çox gözəl bir iş alındı ortaya. İndi inşallah irəliyən dəqiqədə onu səslənə biləcəksiniz. Yəni biz bu duetlə sizin show biznesə qaldığınız yerdən davam edirik. Bizim niyyətimiz o deyil. Qayıdış kimi düşünəkmi bunu? Ümumiyyətlə, mənə görə qayıdış deyirsiniz. Məsələn, Vahidə də, Səlim də qurban olun, illərdir bu adamlar səhnədədirlər. Ama show biznes içində deyirlər. Bax, mən bir şey deyim də, Zümrüt. Biz lazım olan yerdəyik. Ay, lazım olan yerdəyik. Qalmaqal olan yerdə, söz söhbət olan yerdə, mən yoxam, başa düşürsünüz. Mən harada gözəl söhbətlər varsa, harada gözəliklə varsa, mən oradayam. O, ona söz atır. Elə bilirsin ki, Zümrüt, mənə təkliflər olunmuyor, Bunu götürək, ikimiz doxuyaq, başlayıb birimizi pisləməyə. Elə şey olar, sən mənə dur, mən illərdir, mən illərdir səhnədəyəm, körpə yaşlarından, uşaq yaşlarından mən səhnədə böyümüşəm, yəni mən tamaşaçılar qarşısında çıxışlarım olub, mahnılar, yəni sən deyirsən ki, mən mahnını oxum və başlayaq birimizi pisləməyə, nə sənə yaraşır, nə mənə yaraşır və ondan da ümumiyyətlə qalmaqallardan uzaq bir insanam. Səlim də yəqin ki, elə də, Səlim. Mən çalışıram ki, daha peşəkar olan yerlərdə olun, profesional yerlərdə olun, mən özümü tərəfləmə kimi çıxmasa, amma deməliyəm. İnsan öz-özünə qiymət verməsə deməsə, heç bu qiymət verəmdir. Azərbaycanda bir neçə ifasız brend ifasız var ki, onlardan bir də mənəm şəxsən. Çünki Azərbaycan bayrağını qaldırırsansa, Azərbaycanı dünyada təmsil edirsənsə, konsertlər verirsənsə profesional şəkildə, bu deməkdir ki, yəni sən artıq peşəkarsan, sən brendsən. Yəni şükürlər olsun, mən çalışıram ona görə ki, daha yüksək yerlərdə olub. Qayna nəsə bəlkə bu ilə bir imza atacaq layihəyə desən. Var, əslində mahnılarım var, layihələrim var. Çünki biz Səlimi indi hər şey bir kənara qoyub, skripqa ilə sevmişik. Bəli, bəli, bəli. Yəni skripqa ifalarım var. İndi baxırsınız ki, görürsünüz ki, tələbat hərdən başqa şeyə meyillənir. Görürsən ki, daha çox müğənni, daha çox, misal üçün, ad çəkmirəm də, hansı janrlar daha çox gedirlər, misal üçün, müəyyən pul qazanırlar, işlərin görürlər. Baxırsan ki, sən də təbii ki, o səviyyəni saxlamaq şərti ilə, o müəyyən şeyləri qorumaq şərti ilə, sən də müzaxilə edib müəyyən işlər görmək məcburiyyətindəsən. Çünki ancaq instrumental baxırsan ki, çətindir. İnstrumental ifasının hal-hazırdakı vəziyyətdə, hələ illər öncə də şərait qurması çətin məsələdir. Hər instrumental ifası gəlib özünə şərait qura bilməz. Şükürlər olsun ki, mən... Amma Səlim, illər keçəcək, çox uzun illər keçəcək. Bəli, bəli, bəli. Səlim Abbasov deyiləndə xatırlanacaq, Rahidə Baxışova deyiləndə xatırlanacaq, Zümrüt deyiləndə xatırlanacaq. Tarixdə qalmaq lazım, tarixdə. Mən həmcə nə deyirəm? Biz xoşbəxtik, biz internetin, sosial şəbəkənin olmadığı bu vaxtda tanınmışıq. Çox doğru, çox doğru. Ona görə bugün o olmasa, olmasa. Bir də sizə söz deyim də, çox demirəm, bir il ümumiyyətlə sosial şəbəkəni bağlasınlar. Həm Instagram, həm Facebook, həm TikTok, hamısını bağlasınlar. Görün, nə olacaq? Oradan çörək pulsunu qazanandan var, o barədə bağlasınlar demirik. Yox, yox. Yəni, sırf sənət barəsindir, oradan tam müvənnilə. Aşıq sənətkarlar yenə də öz yerini tutacaq. Çünki burada, yəni pisləmirəm, amma efirlərin də müəyyən dərəcə günahı var ki, görürsən ki, peşəkar olmayan ifaçıları efirlərə dəvət edirlər, olmaz. Yəni, artıq da o peşəkar ifaçılar var ki, Allah küsürlər ki, bu nə deyir? Elə bir çox sənət insanlarımız da bizim ondan sonra belə küsdülər. Hamısı ilə da biz arada dərdləşirik, söhbətləşirik və çoxunun da xətrinə dəyən məqamlar da elə məqamlar idi ki, sırf başqa bir təbəqəyə dəyər verildi, tutuldu filan. Yəni, hətta sizə bir şey dediyim ki, bugünkü gündə televiziya belə dəvət etsə o insanları, o insanlar artıq bir qram reyting vermirlər yəni. Vermirlər çünki onların reytingləri ancaq o sosial şəbəkə içərisində qalan Yəni, belə heç kim reytingi, çünki bizim tamaşaçı kütləmiz çox fərqlidir. Mənim tamaşaçı kütləm tüm günü əlində telefon oturub TikTokda gəzən adam deyil. Bizə evdən baxırlar, iş yerlərindən baxırlar, nə qədər idarələr var bizi izləyən, baxan. Rayonlarımızda, kəndlərimizdə bizi nə qədər ailələr izləyir. Yəni, kütlə deyilən bir şey var və öz kütləmdə özümə bəs eləyir. Şükürlər olsun ki, mən özüm tərəfdən danışıram ki, mən həm Bizdə bir misal var, ax tərəfə, qara tərəfə, həm bu yana mən, yəni ki, yaxşı mənada mahnılarımı təqdim edirəm, sevdirəm, həm də bu tərəfdə şükürlər olsun. Ümumiyyətlə, sənin mahnıların repertuarında hər janrda mahnılar, musiqilər olmalıdır. Biz Rahidə üçün darıxmışıq. Efrə də biraz gecikdiyinə görə düşünməsin ki, onun ifasını təqdim edə bilməyəcəyik. Mən çox istəyirəm ki, biz onu eşidək. Şarıqda Pərviz Bülbülə yazıq. Aaa, doldur, ne güzəl. Pərviz Bülbülə imzalayın.
gördüm, kızlar da orada rəqs eləyir. Maşallah, maşallah. Hər bir bülbülə baxın. Pərviz bülbülə sözlərini yazıb. Sözləri Pərviz bülbülənindir. Yəni, mən bu mahnını mənə hədiyə eləmişdilər. Bir qız ifaçı, Türkiyədə yaşayır. Mən orada olanda mənə mahnılar... Pərviz də hədiyə elədi də, hə, sözləri? Sözlərinə hədiyə, həqiqətən hədiyə. Hətta dedim, Pərviz, bu necə mən ödəniş eləyəcəm sənə? Dedi, yox, hey, Rahid, nə ödəniş? Mən sənə hədiyə eləyirəm sözlərə. Bəlkə də hiç gözləmirdi də. Mən də ona, amma çox sağ olsun, belə bir jest eləyib. Sənət dostumuzdur. Təşəkkür edirəm. Bu gözəl musiqidən sonra mən sizə bir təbrikimə icazə versin, təbrik edim. Buyur, təbrikini et, mən ətçi Umut'un umutları yanına gedirəm. Brendlərdən danışdım. Mənim bir yaxın dostum var, idmançı dostum. Azərbaycan kemposunu dünyada təmsil edən dəfələrlə dünya və Avropa çempionu Rauf İbrahimlinin doğum günüdür. Təbrik edirəm mənim dəyərli qardaşım. Ukraynada yaşayır. Hal-hazırda Ukraynadadır. Azərbaycan bayrağını qaldırır. Övladları da doğulur. Bütün uşaqları da yəni, Azərbaycan idmanını təmsil edirlər. Çox maşallah olsun. Adı hər zaman yüksəklərdən gəlir. Və mənim əmim qızı Səbinə xanımın, gözəl qız övladı Nurayın doğum günüdür. Təbrik edirəm Səbinə xanıma. Allah Nurayın taleyini gözəlləsin. Allah sağlasın. Təbrik edirik. Qızının da. Bacım Nurayna xanımın da, kızının Amina xanımın da doğum günüdür. Amina'nı Allah saxlasın. Allah qorusun, təbrik edirəm. Allah bütün bağları qorusun inşallah. Amin. Yaxınlarımız əzizlərimiz qorusun. Təbrik edirəm. Siz də təbrik edirəm. Adınız nuru boyu. Bütün adgin olanlara geçsin bu mahnı. Adginin mübarək Əminə. Bravo. Eşkos, biz de bütün Ekçi Umut'un kollektivini salamlayırıq buradan. Azerbaycan'da bir yerdədir. Evet, düzdür. Bir yerdə. Bir yerdədir və çox da rahat bir yerdədir əslində. Evet. Mən də paylaşım da etdim. Getməyənlər varsa hələ də girib sosial şəbəkədən də izləyə bilərlər, baxa bilərlər. Operatorlarımın bugün üzü güləcək. Hər günün bu vaxtı, bu saatı hamısının üzünü güldürürük maşallah. Bəli, bu dadlı ləzzətlərdən yemək lazımdır, yemək mütləqdir. Tezliklə gəlirəm mən də ora. Kesinlikle bekliyoruz. Siz bir dəfə mənə bir belə ət təqdim etmişdiniz, amma acılıydı. Evet. Mən acılını çox sevirəm və sağ olsunlar o qədər acı vurmuşdular ki ona ləzzətlə də yedik hamısını. Afiyet olsun. Əllərinizə sağlıq. Afiyet olsun. Ürəyinizə sağlıq. Teşekkür ederim, çok sağ olun. Gönlünüzə sağlıq. Çok da güzel bakırsınız. Siz de öylesiniz gerçekten. Auranız çok güzeldi. Siz de öylesiniz gerçekten. Salamlayıram bir daha bütün sizin heyətinizi, bütün kollektivi. Ve... Ne zaman qonaqlayırsan bizi, gələksən? Her bir... ne zaman istərsiniz, yüreğiniz ne zaman istərsiniz? Eşitiz qonağımız olun. Eşitim. O, sen mənə zəmrursan, gedir bir yerdən qonaq olur. Doğrudan. Mən gedirəm canım. Gəlmək istəsən, qoşularsan mənə. Bərabər hamımız. Gedək də. Yemək yeməyə. Abilərimizin... Mən hədiyə tərəfdaşımız İdəyə də təşəkkürümü bildirmək istəyirəm. Yaxşı. 5-ci dəcədə. İdəyə təşəkkürümü bildirirəm. Azərbaycanda məhşi. İdəyə gəlmişəm mən də biləsən. Artıq sözə ehtiyac yox. Qonaqlarımızın hədiyələri. Doğrudan hədiyələr. İdə möhtəşəm. Geyimim. Bugün studiyada olan hər kəsin gözü fərqli bir şeylər gördü. Əslində, heç tərzim olmasa da çox qəşəng yaraşdı. Bəli. Simurq, əziz Simurqa təşəkkür edirəm. Çox zövqlüsünüz, çox gözəlsiniz, keyfiyyətlisiniz. Sevə-sevə də geyindim, sevə-sevə də paylaşım etdim. Təşəkkür edirəm. Rahidə, bizim niyə incə sarı simimizə toxunuraq bu musiqilərindən? Həqiqətən. Yəni, mən bir musiqi, bilirəm Zümrüt sən deyilə, məni kövrəldə bilər, ağlada bilər. Bir musiqi məni pozitiv eləyə bilər. Bax, qadınlarda belə bir xüsusiyyət var. Və mən əminəm ki, bu bütün qadınlarda belədir. Günün hansısa bir hissəsi olur ki, məhz o vaxtı sıxılırıq və... Kefimiz yaxşıdır ya, hər şey əladır çox şükür Allaha. Amma haradasa istəyirik ki, tez bizi nəsə kövrətsin, bilən ağlayım, rahatlanım. Əgər insan sıxılırsa, onun həyatında çatışmayan sevgi var. O insanın... Sevgi olsa çatışmır, yox, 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 elə deyil. Qadın xoşbəxt ola bilər, məsələn, işi ilə, övladı ilə, nə bilim, gördüyü işlərlə. Amma inan mənə,
O kadın her zaman, eğer kadın kövrəkdirsa onun, ümumiyyətlə, uşaq da belə, o kövrə her şeyi ağlayırsa da mən onun sevdiği ihtiyacı var. Yox, Zümrüt, sənlə görüşməliyəm, sənlə mütləqi, mən görüşüb sənlə söhbət eləməliyəm. Sevgi və məhəbbətin yoxluğundan əziyyət çəkən insanlar bunu düşünürəm ki, yadlarında saxlasınlar. Əgər səni doğrudan da belə adam səni adam kimi sevərsə, qadın da səni dəli kimi sevər. Ay, sağ ol. Yəni, qadınların psixologiyası budur. Var olun. Sağ olun hər şey üçün. Əslində, mən sizə doymadım. Vaxtımız az oldu da. Hələ başqa mahnılar təqdim edəcəkdir. Gözə bir mahnı var. Mən doymadım. Rahidəni gələn həftə. İndidən Rahidə. İndidən gələn həftənin sözbazına, özəl adamın sözünü alıram ki, qaçmasın. Və duetlə bitiririk. İlk dəfə Səlim Abbasov, Rahidə Baxışova Xəbər Ətərdə duetləri ilə qarşınızdadırlar.